Və Şəkidə küçüyə həm yaşıdları ilə oynamağa çıxan 10 yaşlı Tali sahibsiz itin qəfil hücumuna məruz qalıb. Hadisə Şəki şəhərinin 25-ci kvartal adlanan yeni yaşayış massivində baş verib. İt onun baş, qol və digər nahiyələrini yaralayıb. Qonşuların köməyi ilə uşaq itin əlindən alınaraq Şəki mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanadan bildirilib ki, hazırda Taliyə Mustafayev bədənin çox saylı it dişləməsi və cırılmış yara xəsarəti ilə cərrahi şöbədə stasionar müalicə olunur. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Faktla əlaqədar aidiyyatı qurumlarda araşdırma başlanılıb. Uşaq ora qonşuya çəkəndə yolda çəkən it uşağı tutubdu. Pis vəziyyətə salıbdı, balinsədə yatır. Hal-hazırda vəziyyəti də ağırdır, sistem iynə vurulur, həkim nəzarəti altındadır. Sağ yeri qalmayıb ki, üzü, əli, qarın hissəsi, bel hissəsi hər yeri